Bismillahir-rahmanir-rahim. Bəzən mübarək Ramazan ayına daxil olanda bir il boyu axtarsan da insanların Ramazan ayında gətirdiyi bəhanələri insan tapa bilmir. Oruç tutmayan insanın 7 bəhanəsi var. Bəziləri deyir ki, mən hesab edirəm ki, ən başlıcısı insanın qəlbinin təmiz olmasıdır. Oruç tutmaqsa o qədər də vacib deyil. Cavabında buyurur ki, mübarək dinimiz də qəlbin təmizliyini əsas amillərdən sayır, amma məhz elə oruc həmin bu qəlb təmizliyinə nail olmağın zəruri elementlərindəndir. Bəzi bəhanə gətirir ki, mən Allah'a inanıram və məncə bu kifayətdir. Oruc tutmasam da buna, yəni ehtiyac duymuram. Cavabı da budur ki, çox gözəl Amma eş burasındadır ki, sənin inandığın o uca Allah oruç tutmağı sənə vacib bilir. Yəni ayədə bürür ki, iman gətirənlər oruç tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildi kimi sizə də vacib edildi. Allahın ayələrini təsdiq etmək lazımdır, nə ki onları inkar eləyəsən. Bəziləri bəhanə gətirir ki, yayda oruç tutmaq mümkün deyil. Cəabında deyir ki, bəs onda orucun yay aylarına təsadüf etdiyi sayısal hesabçı xallar necə olsun? Bəs isti iqlim olan ölkələrdə orucdanlar necə olsun? Sözsüz ki, milyardlarla orustan insanın nümünəsi həmin bu insanın dediklərin əksini sübut edir. Bəziləri bəhanə gətirir ki, mən qorxuram ki, zəifləyərəm, dözə bilmərəm və mənim üçün çətin olar. Allah Qurani-Kərimdə bir ayədə buyurur ki, biz sizin daşıya bilmədiyiniz yükü sizin çiyinizə qoymarıq. Bu insanların da cavabı budur ki, nə yəni, qətian qorxmaq lazım deyil. Sizdən qat-qat səy -qat filan insanlar da var ki, onlar öz orucularını tutdular və bundan yalnız fayda və səmərə aparırlar. Yəyəri gəlmişkən, əgər siz xəstəsinizsə və oruç tutmaq sizə ziyanlıq barədə əsaslı, yəni həkim rəyi varsa, onda siz bu oruç tutmaqdan azad olmuşsunuz. Bəziləri bəhanə gətirir ki, Oğlar namaz qılıb orucdan tanıyıram ki, özlərini layiqli aparmırlar. Həmin insanlara demək lazımdır ki, siz o kəslərdən olun ki, namaz qılıb oruc tutun və hamı sizdən ibrət aparsın. Adətən görsən həmin bu insanlar o yaxşı tərəfini, yəni götürməzlər. Adam var ki, görsən həqiqətən oruc da tutur, ibadət edir, gözəl əməllər eləyir. Onların heç birisini bunlar nömünə gətirməzlər. Çünki bunların yaxşı əməlləri onların işinə yaramır və bəhanələrdən biri odur ki, mən niyyət etdim ki, filan arzum yerinə yetsin, filan işim düzəlsin, mən oruç tutaram. Cavab da budur ki, biz öz yaradanımıza şərtmi qoyuruq? Özdəki biz hardan bilə bilərik ki, xeyrimiz hardadır, ziyanımız hardadır? Məsələn, ola bilər ki, avtomobil barada olan yerinə yetməmiş xərcimiz bizi ağır bir qəzaya gətirəcəydi. Amma əslində biz ki o şeyləri arzulayırıq, Allah bizim haqqımızda rəva bildiklərini bizə verir. Və bəziləri bəhanə gətir ki, Ramazan ayının bir və ya bir neçə günü oruç tutmaq yetərlidir məncə. Cavabı budur ki, təbii 3 gündə elə bir günə oruç tutmaq olardı. Amma iş burasındadır ki, mütalallah bizə 1 ay boyunca oruç tutmaq vacib buyurub. Onun bizim xeyr və ziyanlarımızı hər kəsdən yaxşı bildiyini Hamımız gözəl bilirik, yəni onun buyruqlarını diqqətlə əməl etmək lazımdır, lənkə bəhanələrlə bu oruç tutmaqdan və yaxud digər ibadətlərdən uzaq durmaq. Salamun aleykum və rahmetullah və bərəkət.